Həmişə dövrün tələblərinə uyğun belə desək dəbdə olan ixtisaslar olur. Bir vaxtlar vəkil, hüquqşünas olmaq istəyənlər çox idi. İndi isə tələb başqadır. Növbədə danışacağımız sahədə tələb var, amma bunu qarşılayacaq kadrlar yoxdur. Ən çox müəllim çatışmayan yerimiz məhz rus bölməsində müəllimlər. Yəni bizim bu istiqamətdə hər il vakansiyalarımız var, onlar boş qalır. Azərbaycan bölməsində biz ibtidai sinif müəllimini götürürük. Hal-hazırda, məsələn, Bakı şəhərində bu 80 baldan aşağı deyil hər halda. Rus bölməsində bal birisi nə qədər? 30 bal. Yəni aşağı-yuxarı keçid balını keçən adamın hamısını götürür. Niyə? Çünki başqası yoxdur, olanımız odur. Əslində, rus bölməsində təhsil alan şagirdlərin sayı kifayət qədərdir. Lakin bu bölmədə kadr azlığı övladını rus bölməsinə təhsilə cəlb edən valideynləri irəli atmaq əvəzinə geri salır. Az sayıda müəllimələr var, çox çətinlik çəkirik. Deyir, rus bölməsi müəlliməsi, amma uşaqlar deyir ki, mama, qramatikanı heç bilmirlər. Hazırlığa qolmaq, ondan sonra harasa da qəbul olmaq. Biraz çətinlik olur. Çətinlik çəkdiniz, ümumiyyətlə müəllim tapmaq. Bir balaca, bəli, çətinlik çəkdik. Rus bölməsində oxuyan və prosesin içərisində olan şagirdlər də eyni fikirdədirlər. Neçə sinifdə təhsil aldınız? 8-ci. Rus bölməsi. Bəli. Çətindir biraz tapmaq, yaxşı müəllim. Müəllim sayı Bakıda az rus sektoru üçün, az Azərbaycan sektorundan çoxdur, belə deyək. Tapdıq yəni, yenə də çətin olsa da tapdıq. Ekspertlər deyirlər ki, rus bölməsində kadr azlığının əsas səbəblərindən biri rus dilli ixtisasların sayının azalmasıdır. Əvvəlki illərə diqqət yetirsə görərik ki, artıq rus dilli ixtisaslar kifayət qədər azalıbdır. Məktəblərdə rus dilli müəllimlərinin aldıqları məvacib, aldıqları maaş o qədər də yüksək deyil və indiki gənclik də, indiki gənclərdə sözsüz ki, bir peşəni bir istiqaməti seçmədən əvvəl kifayət qədər araşdırma edirlər və bu araşdırmanın əsasında onlar müəllimlik ixtisasından, müəllimlik peşəsindən çox özəl sektorda və yaxud da dövlət sektorunda fərqli istiqamətdə rus dili tələb edən peşələrə üz tuturlar. Fərqli ixtisas üzrə dərs deyən Azərbaycan bölməsinin müəlliminin rus dilində olan başqa bir fənni tədris etməyi isə gələcəkdə bəzi problemlərin yaranmağına zəmin yaradacaq deyirlər. Şagirdlərimiz kifayət qədər rus dilini mənimsəyə bilmir ki, bu da gələcək illərdə onların abituriyent vaxtı imtihan verərkən nəticələrinə də birbaşa təsir edir və biz diqqət yetirəndə görürük ki, artıq rus dilində təhsil alan şagirdlərimiz, abituriyentlərimiz qəbul imtihanında Azərbaycan sektorunda imtihan verən abituriyentlərdən kifayət qədər az bal topluyor. Bir zamanlar demək olar ki, bu problem ingilis dili fənni üçün də, ingilis dili ixtisasları üçün də keçərli idi. Ancaq daha sonra bu dili mənimsəyən müəllimlər və bu sahədə işləmək istəyən müəllimlər üçün xüsusi imtiyazlar irəli sürüldü. Bu kimi təşviq edici qərarlar verilməlidir ki, daha da təhsilin səviyyəsi yüksəlsin. Yalnız rus dili bölməsində müəllimlərin sayının artması gələcəkdə bu problemin aradan qalxmasına gətirib çıxara bilər. Bu isə indiki vəziyyətdə real görünmür. Səbinə Həsənova, Xəyyam Kərimli, Südabə Sabirqızı, Ayırbə Xəbər.